Azərbaycanın Xarici İşlər Nazirliyi İrana səyahət etmək istəyənlərə xəbərdarlıq edib. GERB TV xəbər verir ki, Nazirliyin yaydığı xəbərdarlıq mətnində deyilir. Yanvarın 27-sində Bakı vaxtı ilə səhər saat 8:30 radələrində Azərbaycan Respublikasının İrandakı səfirliyinə qarşı silahlı terror hücumu olub. İran İslam Respublikasındakı qeyri-sabiti vəziyyət və ölkəmizin diplomatik nümayəndəliyinə qarşı törədilmiş terror aktı nəzərə alınmaqla Azərbaycan Respublikası vətəndaşlarına zəruri olmadığı təqdirdə İran İslam Respublikasına səfər etməməyi, səfər edənlərin isə yüksək ehtiyatlılıq nümayiş etdirmələri tövsiyə olunur. Hal-hazırda İran İslam Respublikasında olan Azərbaycan Respublikası vətəndaşlarına mühafizə və təhlükəsizlik qaydalarına riayət etmələri tövsiyə olunur. İran İslam Respublikasındakı vətəndaşlarımızın konsulluq və digər müraciətləri üçün Azərbaycan Respublikasının Təbrizdəki baş konsulluğu ilə əlaqə saxlamaları xahiş olunur.